Çox hörmətli Təzəkənd cəmaatı, bugün bizim şəhidlərin ətrafına toplaşan qıraqdan gələn dostlar, qardaşlar. Bəli, bugün bu tədbirin burada hazırlanmağında səbəb Rasim qardaşımızdır. Çünki o yuxusunda Səddamın ondan belə bir tədbirin hazırlanmağını xahiş elədiyi olub. Sağ olsun. Rasim də qardaşının istəyin yerinə yetirib və Səddamın simasında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Rasim, sən də sağ ol. Sənin burada, sənin adına gələn dostlar, qardaşlar, kənd cəmaatı. Allah hamısından razı olsun. Düzdür, hamımızın borcumuzdur. Şəhidlər qarşısında belə bir təşəbbüs üçün gəlmək, sözümüzü demək hamımızın borcudur. Gələnlər sağ ol. Sən də sağ ol. Allah səbir versin qardaşım. Bugün şəhiddir. Bu bizim qürur yerimizdir, qürur mənbəyimizdir. Biz şəhidlərimizlə qürur duyuruq. Onlar bizim alnımızdakı bir ləkə var idi. Şəhidlərin qanı o ləkəni sildi. Allah hamısına rəhmət eləsin. Əziz dostlar, qardaşlar, şəhid hamısı bizimdir. Bugün bu vətən uğrunda canından keçən, qanından keçən bütün oğullar bizimdir. Biz fərqləndirmirik. Bugün bu kəndə kənardan da gələn bizim qardaşlarımız var. Kəndin özün oğulları, yiğitləri, qəhrəman insanları hamısı buradadır. Hamımız bilirik ki, şəhidlik Allah Taala qarşısında ən uca məqamdır. O, hər kəsə nəsib olmur, hər kəsə qismət olmur. Və bugün bizim burada dəyərli qardaşlarımız var ki, bir qrup din əhli, belə deyim, əzadarlıq eləmək istəyən qardaşlar var. Mən hamısına təşəkkür edirəm və bugün yenə deyirəm, bütün şəhid ailələrinin hamısının qarşısında baş əyirəm. Allah səbrimizi versin, Allah bir də xalqımıza, elimizə, obamıza belə bir gün qismət eləməsin. Var olsun onlar hamısı ki, bugün balaları vətən uğrunda şəhid oldular. Amma bugün o qürurla burada dayanıblar. Sizlər də sağ olun. Hamıza təşəkkür edirəm ki, buradasınız. Və Rasim, Səddamın qardaşı Rasim yuxusunda görür ki, qardaşı belə bir təşkilatçılıq istəyir öz qardaşından. Və sağ olsun Rasim. Elə Rasimin simasında bütün qardaşlarımıza Allahdan səbir diləyirəm. O da sizləri dəvət edir. Buyurun, söz sizindir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin.
Cəmi şəhidlərimizi Kərbəla şəhidlərindən, İmam Hüseyn Həsənlə məşğulləsin. Məlim kifayət qədər danışdı. Təşəkkür, Allah razı olsun. Biz də bir gücümüz çatan, budur ki, bir mərsiyə deyək, bir əzablarıq eləyək. Biz həqiqətində şəhidlərimizi unutmamışıq. Unutmarıq da inşallah. Allah da imkan verməz ki, o şəhidlər unutulsun. Bismillahirrahmanirrahim. Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay. Qəribim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay. Qərib ölən Hüseynim vay, qəribim vay, qəribim vay, Hüseynim vay, Hüseynim vay. Yaraların axar qanı, edər günlər meydanı. Bacın qurban başın hani, Hüseynim vay, Hüseynim vay. Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay, qəribim vay, qəribim vay, Hüseynim vay, Hüseynim vay. Ayırdı aşinələrdən səni biganələr qardaş, kül oldu şəmi vəslində yanan pərvanələr qardaş. Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay, qəribim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay, qəribim vay, Hüseynim vay. Ayırdı aşinələrdən səni biganələr qardaş, kül oldu şəmi vəslində yanan pərvanələr qardaş. Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay, qəribim vay, Hüseynim vay. Sinən üstə yaran çoxdi, tamaminiz əvə oxdi, öpən bu səyirin yoxdi. Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay, qəribim vay, gəlir yan. Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay, qəribim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay, qəribim vay, Hüseynim vay. Susuz əldə qalan qardaş, yaralı can verən qardaş, hani o bir əhən qardaş. Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay, qəribim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay. Bir də Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay, qəribim vay, Hüseynim vay. Gərək qan ağlasın Zeynəb, cahani dağlasın Zeynəb, sənə yasaqlasın Zeynəb. Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay, qəribim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, qərib ölən Hüseynim vay. Allah sizi var eləsin, əlləriniz var olsun qardaş. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah İmam Hüseyn qatillərinə, bizim bu Azərbaycan şəhidləri qatillərinə Allah həmişə lənət eləsin. Çünki onlar lənətə layiqdirlər. Şəhidlər rəhmətə, onlar həmişə lənətə layiq oldular. Allah köməyiniz olsun, Allah sizdən razı olsun. Allah qəbul etsin bu əzablarımızı inşallah. Çox sağ olun, mənim təşəkkür edirəm. Allah məqamlarımızı eləsin. Amin inşallah. Thank you.
Ey Orhan, bu bir aşağı yanında aşağıda yanında qalır. Güya qaldırsa köftə qoymur. Salamlayıram bütün izləyiciləri. Axşamınız xeyir olsun. Bu gün biz Beyləqan rayonunun Təzəkənd kəndində şəhidlərimizin xatirəsinə, əziz xatirəsinə qəbristanlıqda şəhidlərin məzarlarının önündə dayanmışıq. Bu gün kəndin sakinləri hamısı toplaşıb bura. Əksər insanlar şəhidləri əziz bilən, özünə yaxın bilən insanlar hər birisi buradadır. Bu gün qeyd edim ki, Beyləqan rayonunun Təzəkənd kəndi 1-ci Qarabağ müharibəsində də öz mərdliyini, cəsarətini göstərmişdi. 7 hərbi, 2 mülkü vətəndaşını şəhid vermişdi. Və 2-ci vətən müharibəsində də 200-ə qədər evladı vətən uğrunda silaha sarılıb düşmənlə döyüşə girmişdi. Onlardan 8 nəfər qazi, 11 nəfər şəhid olmuşdu. Bugün şəhid ailələri buradadır. Mən hər birisinə başsağlığı verirəm. Hər birisinə Allahdan səbir diləyirəm. Şəhidlər unudulmur. Biz günün hansı saatında, hansı məqamından asılı olmayaraq şəhidlərimizin adına, şəhidlərimizin ruhu qarşısında özümüzə borc bildik ki, hansısa bir xeyirxah işimizi görək, davam etdirək. Deyir, biz torpağımızın müdafiəsi, yəni prezident bizə dedi, əmr elədi eləməlidir. Əgər düşmən gəlsə bu torpağı müdafiə eləmək bizim vəzifə borcumuzdur. Mənəvi borcumuzdur. Hər bir kəsin də borcudur. Təbii məsələdir. Döyüşdə qaçıb gələnlər də olur, şəhid olan qəhrəmanlar da həmişə olub, yenə də olacaq. Təbii məsələdir. Bunlar təbii proseslərdir, daim olur. Dünya durduqca olacaq bu hadisələr. Vətən sərhəddən başlayır. Əgər bu gün sərhədimiz qorunursa, ora vətəndir. Yox, qorunmursa, deməli biz de bizim o başka canlıdan fərqimiz yok. Torpaq həmişə kafirin olur. Yine de kafirin. Kurban Allah. Bəli, torpağımız dərin. Vətən torpaq.
Kasının kürəyi də bu torpaqdan çıxır, ondan sonra qanı da bu torpaqdadır, canı da bu torpaqdadır. Bu malum məsələdir. Bu qanı içindən məlum şeylər var o. Belə tutmasın, öbür şual var, deyir, vətən anadır, anadakı qeyrətdir. Əgər bir insan ki, qeyrətini qorumağa heç kəsin əvrin gözü olmaq. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Allah bizə rəhmət eləsin. Ələdinəm, Allah köməniz olsun, təşəkkür. Allah səbir versin cəmi şəhid valideynlərinə. Biz həmişə borçluyuq, ta ölənə qədər əllərindən öpürük şəhid valideynlərinə. Biz borçluyuq olaraq ki, onların hesabına bu gün biz rahat olmuşuq. Biz Qarabağ dərdin artıq ucu dərd kimi deyil bizə. Qarabağ azad olundu. Bu şəhidlərin qanı hesabına, qanı hörmətinə. Allah onları uca məqam sahib eləsin, necə ki elədi. Hər adama nəsib olmur. Şəhadət hər adama nəsib olmur. Şəhidlik, Quran deyir, şəhidlərə ölü deməyin. Onlar Allah yanında ruzi yeyirlər. Bəli, şəhid o şeydir ki, bir nəfər dedi ki, tərcüməsi yoxdur, var tərcüməsi. Şəhid alınma sözdür bizdə. O məqamına, o görəcək cənnətdəki yerinə şahid olur. Şəhid sözü bundandır. Şəhidlik bizdə İslamdan gəlib. Və deyirlər, İslamda İmam Hüseyn Əsəlam şəhidlər ağasıdır, həqiqətən də. Əvvəl Həmzə idi, Peyğəmbər Əsəlamın əmisi, Həmzə. İlk şəhid oydu müsəlmanlarda, onun adı ilə bağlı şəhidlər səhvə. Sonra İmam Hüseyn Əsəlam olandan sonra artıq o dünyaya səs saldı. O bir həyat yaşadı ki, hər şeydən keçdi Allah üçün, din yaşasın. Bu din, torpaq müdafiə eləmək bizim dinimizin beləcə, bizə yönətdiyi bir yoldur. Bizim əqidəmiz budur ki, biz vətənimizi, torpağımızı son damla qanımıza qədər qoruyacaq. Necə ki, bunlar qorudular, orada da qanlarını axıtdılar. Bunların ruhuna bir qısa bir surə Quran oxuyaq, tapşıraq. Allah hamısına rəhmət eləsin. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna enzəlnahu fi leylətil qad. Vəmə ədrakə mə leylətul qad. ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام حي حتى مطلع الفجر الله أكبر بسم الله الرحمن الرحيم إذا جاء نصر الله والفتح ورأيت الناس يدخلون في دين الله أفواجا وصبح بحمد ربك واستغفر إنه كان توابا الله أكبر بسم الله الرحمن الرحيم والعصر إن الإنسان لفي خسر إلا الذين آمنوا وعملوا الصالحات وتواصوا بالحق وتواصوا بالصبر صدق الله العلي العظيم وصدق رسوله النبي الكريم ونحن على ذلك من الشاهدين ومن الشاكرين الحمد لله رب العالمين آمين يا رب العالمين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وروح المرحومين مغفورين مبرورين معلومين وبحق محمد وآله بالفاتحة مع السلوات اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد Şəhidlər ölməz, vətən ölməz. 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 Allah qəbul
qəbulləsin inşallah. Burada şəhid valideynləri, bu kənd əhli, cəmaat, bir qismi buradadır, möminlər. Sübut edir ki, həmişə biz heç vaxt şəhidləri unutmamışıq, unutmayacaqsa. Heç vaxt unutulmayacaq onlar Allahın köməkliyinə. Onlar bizim qəlbimizdədirlər. Allah köməyiniz olsun. Allah sağ olun. Şəxsən mən özüm də bir sənət adamı kimi, şair təbli insan kimi bu kəndə dəyər vermişəm həmişə, bu kəndə çox gəlişim, gedişim olur ilkənlikləri ilə, məclislərlə. Bu kəndin insanları çox zəhmətkeş, qonaqpərvər insanlar olub. Bugün Ələddin qardaşımın təklifi ilə burada iştirak edirəm və mən yol gələ-gələ bir balaca şeir qızma qaram oldu. İstəyirəm elə onu deyəm, bu tarixdir, bu kasetdə qalsın. Hər dəfə eşidəndə xəbərini bir şəhidin, anlamın dərk edənə bir müamma sir şəhidin. Bu şərəf məktəbinin banisidir Hüseyin ağam, məqamı əl çatmayan bir müamma sir şəhidin. Yeni tarix yazdılar canlarıyla, qanlarıyla, adı döndü dastana dilimizdə hər şəhidin. Tanrının yaratdığı insan adlı bəşər özü ruhuna təzim edir, həm göy, həm də yer şəhidin. Təzəkəndin düşmüşdü əzəl 9 evladı, indi də yasın tutur el oba 11 şəhidin. Allah hamısına rəhmət eləsin. Allah hamısına.